Torpaqlarımızın ərazi bütövlüyü uğrunda gedən mübarizə zamanı Şabran rayonunun Daşlı Yataq kəndindən olan qəhrəmanlar da iştirak edərək şəhidlik zirvəsinə yüksəliblər. Onlardan iki nəfəri 1-ci Qarabağ, bir nəfər isə vətən müharibəsində şəhid olub. Bu qəhrəmanların xatirəsi yerli sakinlər tərəfindən əbədiləşdirilib. Belə ki, sakinlərin təşəbbüsü ilə kəndin mərkəzində bulaq və abidə kompleksi inşa edilib. Abidə kompleksində 3 nəfər şəhidin büstü qoyulub. Kənd sakinlərini yığışdırıb bir yerə. Belə bir qərara gəldik ki, şəhidlərimizin xatirəsini əbədiləşdirmək üçün bir bulaq tikək. Şükürlər olsun Allaha, onu da elədik. Buna nail olduq. Fəxr edirik ki, bizim belə şəhidlərimiz var. Ümumiyyətlə, bütün Allah şəhidlərə rəhmət eləsin. Yəni, bu bizim müqəddəs borcumuz idi. Sakinlərin təşəbbüsünü yüksək qiymətləndirən şəhidlərin yaxınları bu nümunəvi addımın onları çox qürurlandırdığını bildirdilər. Onlar hesab edir ki, şəhidlərin əziz xatirəsinə ucaldılan abidə həm də gənc nəslin vətənpərvər ruhda böyüməsində müstəsna rola malikdir. Qurur keçirtirəm. Mən bir şəhid qarşım danışıram. Mən xalqımıza, cəmaatımıza, kəndimizə çox sağ ol deyirəm. Bir şəhid qarış kimi özüm qurur keçirtirəm. Necə deyim mən sizə, biz şəhidlərə ölünəcən borcluyuk. Ona görə ki, biz bugünkü gündə şəxsən, necə deyim mən sizə, onların hesabına gəzirik. Onlar getdi, özlərini həlak elədilər, şəhid oldular. Abidə kompleksinin açılış mərasimində çıxış edənlər ötən il sentyabrın 27-sində başlanan və tarixə 44 günlük müharibə kimi düşən vətən müharibəsindən, Azərbaycan ordusunun qəhrəmanlığından, qazandığı şanlı qələbədən, şəhidlərin gənclərə nümunə olan qısa, lakin şərəfli ömür yolundan danışdılar. Vətən müharibəsində şəhidlərin qanının yerdə qalmadığı, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə torpaqlarımızın işğaldan azad edildiyi, böyük qələbənin tarixi əhəmiyyəti xüsusi qeyd edildi. Mərasimdə məktəblərin ifasında vətənpərvərliyə, qəhrəmanlığa həsr edilən şeirlər səsləndirildi. Sonda abidə sakinlər tərəfindən ziyarət olundu.